Bax uşaqlar, onu kəsmək istəyirəm. Bax şamara çırpa pişirəcəm. Oy da ne köydü bu? Bunu keseceğim. Uşaqlar, özüm saxladığım çolpadı. Xoruz. Bunu keseceğim, bax Allah haqqı. Bugün keseceğim bunu. Anar yazdı ki kesme. Baş üstü anar, kesme deyirsən kesmərəm. Yaxş. Git. Ama əslində anar, deyirəm ki da xoruzu. Ne kadar xoruzum var? Allah, burada dəmir. Gizim oraya, gizim. Allah, ne kadar yumurtayıblar. Yumurtanın yekəliyinə bax, ne? 17 dənə. Yumurtanın yekəliyinə. Az niyə demirsiniz maşallah? Niyə demirsiniz maşallah? Qışın qış günü mən 20 dənə yumurta götürmüşəm, ey. Allah haqqı. Qurana da qış günü. Qış cəmatın töyüklər qışda yumurtamır, ey. Gel, ey buradan, dıngılı. Baxın uşaqlar, məni vurmaq istəyir. Ba, ba, ba. Baba məni vurmaq istəyir. Bunun qızıxmışlığına bax, ey. Kör qalmışların bəziləri də gəl bura çıxıb. O uşaqlar, on neçə dənə də burdadır. Allah haqqı. Hər gün belə yumurta götürsəm, bir aya nə qədər edir? 31 dənə. 31. Kömür içində yumurta yufarı. Kömür. Acmışdım uşaqlar, xoruzu kəsib yemək istəyirdim.